Hər vaxtınız xeyir olsun. Kanalın 13 gündəyi xəbər buraxılışından hər birinizi salamlayıram. Studiyada mən İsmail İslamoğlu. İndi isə vaxt itirmədən keçək xəbər başlıqlarına. Bayraq dirəyinin sökülməsinin səbəbi açıqlandı. Bayraq dirəyinin sökülmə səbəbi açıqlandı. Bayraq meydanında bayraq dirəyinin sökülməsi küləyə davamlılıqla nöqsanların üzə çıxması ilə bağlı olub. Bunu Başnazirin müavini Abid Şərifov bildirib. Abid Şərifovun sözlərinə görə yəqin ki, bayraq dirəyi zavodda hazırlanarkən küləyə davamlılıqla bağlı müəyyən nöqsana yol verilib. Buna görə də xarici ekspertlər də dəvət olunub və bayraq dirəyi sökülüb. Bu məsələ ilə başqaları məşğul olduğundan sonrakı məsələlər barədə məlumatsızam. Bunu Abid Şərifov bildirib. YouTube-un baş ofisinə atəş açılıb. Daha ətraflı növbəti sujetimizdə. YouTube-un ofisinə atəş açıldı. Amerikada YouTube video portalının baş ofisində atəş açan qadının şəxsiyyəti müəyyənləşib. Həmin qadın Kaliforniya ştatının sakini Nasim Aqdam olub. Qeyd olunur ki, Aqdam atəşdən sonra intihar edib. Onun YouTube şirkətinə heç bir aidiyyatı olmadığı bildirilir. NBC telekanalının məlumatına əsasən Nasim Aqdamın 39 yaşı olub. O xəsarət alanlardan bir nəfəri tanıyırdı. Ehtimal olunur ki, onun məqsədi həmin insanı öldürmək olub. Qeyd edək ki, atışma nəticəsində daha iki qadın yaralanıb. Daha bir AXCP üzvü işdən çıxarılıb. Onun mitingin təşkilatçılarından olduğu bildirilir. Mitingin təşkilat komitəsinin üzvü olan cəbhəçi işdən çıxarıldı. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli özünün Facebook hesabında hakimiyyətin partiyaya qarşı repressiyasının daha bir nümunəsindən cəbhə fəalı Bəxtiyar İmanovun qanunsuz olaraq işdən çıxarılmasından yazıb. Bəxtiyar İmanov 2 gün bundan əvvəl Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinə seçilmiş 3 nəfər gənc cəbhəçilərdən biridir. Amerika Birləşmiş Ştatlarının hərbi ekspertləri Azərbaycanda hərbiçilərə təlim keçəcək. Amerika Birləşmiş Ştatlarının ekspertləri Azərbaycan hərbçilərinə seminar keçir. Amerikanın Avropadakı quru qoşunları komandanlığının ekspertləri tərəfindən Bakıda sülhməramlı əməliyyatlar zamanı hərbi qərar qəbul etmə prosesi mövzusunda seminar keçirilir. Müdafiə Nazirliyinin verdiyi məlumata görə, Amerikanın Avropadakı quru qoşunları ekspertləri tərəfindən sülhməramlı mühitə uyğunlaşdırılan hərbi qərar qəbul etmə prosesi və digər mövzularda brifinqlər təqdim olunacaq. Aprelin 5-nə də davam edəcək seminarda Azərbaycan ordusunun hərbi qulluqçuları iştirak edir. Sumqayıtda bir nəfərin balıq tutarkən gölə düşüb boğulduğu bildirilir. Sumqayıtda Nasusna adlanan ərazidə Hacı Zeynalabdin Tağıyev qəsəbəsi Kərim Kərimov küçəsində balaca göldə balıq tutan bir şəxs yoxa çıxıb. Onun gölə düşdüyü və boğulduğu bildirilir. Dünən gecə saatlarından Fövqəladə Hallar Nazirliyinin əməkdaşları axtarışları davam etdirir. Suda boğulan şəxsin kimliyi hələ ki məlum olmasa da, həmin ərazidə yaşayan 34 yaşlı Tərlan adlı sakinin olduğu ehtimal olunur. Bugün olan xəbər buraxılışlarını mən İsmail İslamoğlunun təqdimatında izlədiniz. Sağ olun, salamat qalın.